Növbəti number single row funksiyamız power funksiyasıdır. Power funksiyasının sintaksi bu şəkildədir. Power burada deməli olacaqdır. M və N. Power funksiyası deməli M-i N-ci dərəcədən qüvvətə yüksəldir. Yəni M-i N-ci dərəcədən qüvvətə yüksəldir. Yəni buna bir neçə nümunəyə baxaq. Məsəl üçün yazırıq burada. Select burada məsəl üçün olsun power deyək ki 2 2-ni 3-cü dərəcədən qüvvətə yüksəldir. Bu da bizə nəticə verməlidir. 8 from dual. Bunu işlətsək məsəl üçün 8. Baxın, mənfi 2 yazsaq, mənfi 2-ni 3-cü dərəcədən qüvvəti yüksəltsək, bizə verəcək mənfi 8. İndi məsələn, bu sorğunu bu şəkildə yazsaq. Sən yazsaq bunu. Sən mənfi 8. Bunu yazsaq, məsəl üçün burada 4. Artıq bizə verəcək müsbət 16. Bu şəkildə yazsaq, müsbət 16. İndi gəlin bir dənə də employees cədvəlindən bir nümunəyə baxaq. Yazaq select ulduz from employees sorğunu işlədək. Bütün məlumatlara baxaq. Burada yazaq məsəl üçün bizdə olsun tutaq ki belə. Məsələn, departament ID-ni, məsəl üçün, ikinci dərəcədən qüvvətə yüksəldir. Məsələn, yazaq burada first name, daha sonra last name və burada biz yazaq burada, deməli, department ID, İkinci dərəcədən qüvvəti yüksəldi. Sorğunu işlətsək biz nəticə olaraq bunları görürük. Məsəl üçün POW və NUM və SINGLE ROW function haqqında bu qədər yoldaşlar.